Səhər biri Facebookda cəmaatdan soruşur ki, vikendiniz necə keçir? Fikirləşirəm ki, ala, görəsən biz bərbəzəki nöşbığa da xoşlayırıq. Vıxadnoy olub vikend, abed olub lanç, ən maraqlısı işsizdir. Konsultant deyirik, təlimçi deyirik, blogger də deyirik, işsiz deməmək üçün hər şeyi bığada bəziyirik. Ancaq yenə də bizi gözü götürməyənlər var. Baha bizim qonaqpərvərliyimizə həsəd aparır hamı. Ona da kölgə salmaq istəyirlər. Deyir, bir gün Molla Nəsrəddin evinə gedəndə yol üstü bir tanışın görür. Tanış əl çəkmir ki, gəl bir iskən çay iç. Çaydan keçirlər yeməkə, hava qaralır. Tanış deyir ki, gecdün, öz gedirsən, yıxıl ya, səhər gedərsən, keçir mənə yer salmağa. Qeydir görür, molla yoxdur. Səhərə yaxın qapı dögülür. Açır molla əlində boğça diyanıb, deyir, ala, hara gedmişdin? Molla qeydir ki, gecə köynəyimi getirməkə, hindi ursiyyətdən gələn o işsiz də, yağın pijamasının dalıca gedibmiş, götürüb tazadan gəlib də, başqa yerə nöçü yozursunuz?